Salam aleykum dəyərli dostlar, dəyərli izləyicilər. Bu günləri Binə qəsəbəsində sizlərə baxın gördüyünüz kimi asfalt yolunun üzərində Şəhid Elmas küçəsində bax düz öz evimin qonşuluğunda mükəmməl şəxsi bu dəqiqənin özündə yaşayış olan bir həyət evimizi çəkilişinə gəlmişik. Təcili satılır, qiymət 50 min. Evimizin kombisi, qaz sayğacı, suyu, işıq sayğacı. Gördüyünüz kimi bütün hamısı tam qaydasında qəşəng evdə. Buyurun inşallah keçirik evimizin içinə. Dəyərli dostlar, dəyərli izləyicilər, ya Allah, deyirik keçdik evə. Evimizin şip şirin evdir, dayanıcı. Evimizin zalı gördüyünüz kimi qapılarını örtüb, dəyərli izləyicilər. Bir dəqiqə, bir dəqiqə, bir dəqiqə. Ya Allah'ın adı. Bax evimizin zalı görürsünüz dostlar. Super zaldır. İsitməsinə kimi hamısı tam qaydasında öz yerində. Yəni evə söz yox. Lampalarına baxın dostlar. Sadə, sadəlik gözəllikdir bu yerdə deyilir. Bura evimizin sanitar qovşağı. Buyurun baxa bilərsiniz. Evdə o qədər gizlin şeylər var ki, çox səliqəlidir da, yəni ki, mükəmməl bir evdir. Şirin yuvadır, şirin. Gəlin bura, evimizin mətbəxi, analar, bacılar, buyurun baxa bilərsiniz. Baxın, şip şirin ev, hər şey yepyeni, mebelinə kimi ən qəşəngindən yığdırılıbdır. Qapılar təmiz taxta qapılardır. Gəlin bura. Ya Allahın adı, Bismillahirrahmanirrahim. Yataq otağımız necədir? Super. Hər bir şey tam qaydasında. Gəlin bura. Axırda Aysun xanımla mən nömrəmi deyəcəm. Mütləq sona qədər izləyin. Bu evi almaq istəyənlər bizlə əlaqə saxlasınlar. Aysun xanımın əlaqə nömrəsi 055 570 96 40. Və Rövşən bəyin əlaqə nömrələri 051 558 08 28. Evimizin qiyməti 50 min Azərbaycan manatına real alıcıya endirim olacaq. Buyurun.